Sonralar günün ekranı, haberler programında çalışan Alı. Lazer balı. Akşamınız hayır. Selam yoldaşlar. Akşamınız hayır. Bugün Demirli'nin Azerbaycan'a seferine bir daha kayıtmağa ihtiyaç duydu. İktisadiyyat Naziri Respublika Salam, hürmetli tamaşaçılar. Akşamınız xeyir. Salam, hörmətli tamaşaçılar. Xəbərlərin növbəti buraxılışı efirdədir. Azərbaycan Yazıçılar Birliyində
axşamınız xeyir. Bugünkü buraxılışda təqdim edəcəyimiz xəbərlərdən. Salam, hörmətli tamaşaçılar, xəbərlərin əsas buraxılışı efirdə. Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində AzTV xəbəri izləyirsiniz.
buraxılışını Dilara Səlim təqdim edir. Günün son hadisələri ilə AzTV xəbər efirdədir axşamınız.